Uzunluğu 2200 kilometre olan çayın meyilliyi 0,14 metr bölü kilometre olarsa, çayın mənbəyi ilə mənsəb arasında hündürlük fərqini hesablayın. İlk növbədə onu bilməliyik ki, biz çayın meyillik düsturundan istifadə edəcəyik burada. Çayın meyillik düsturuna görə çayın meyilliyi tapan zaman n bərabərdir D bölünsün L. Yəni çayın düşməsi çayın uzunluğuna bölünməlidir. Bizdə isə burada görünsün çayın meyilliyi verilib. Çayın meyilliyi 0'dan 10'da 4'tür və bərabər eləyəcək. Çayın uzunluğu da verilib, amma düşmə, yəni mənbə ilə mənsəb arasında hündürlük fərqi düşmə deməkdir. Bu verilməyib. Bunu olduğu kimi saxlayırıq və bölürük bunu demək 2200-ə, yəni çayın uzunluğuna. Demək biz buradan D-ni tapmaq istəsək, biz burada nə edəcəyik? Çayın meyilliyini çayın uzunluğuna vurmalı olacaq. Belə ki, bunun vurması nəticəsində bizim alacağımız bənd, doğru bənd 880 metr olacaqdır. Demək, doğru bəndimiz 880 metr olacaq.